Sabirabadda meliorativ işlerin daha keyfiyyətli aparılması için kollektor drenajlarda istismar işleri devam etdirilir. Kanallar ilildən təmizlənir, su tullayıcı qurğu ve hidrotexniki avadanlıqlar saz vəziyyətə getirilerek şor suların axıdılması təmin olunur. Sabirabad Meliorasiya İdarəsi istismar idarəsi olmaqla rayonumuzun 67 min hektar ərazisinə xidmət göstərir. İdarəmizin balansında 3244 ədəd hidrotexniki qurğu, bunlar əsasən borlu keçidlərdir. 3045 kilometr kollektor diren şəbəkəsidir. Bu şəbəkələrdə müxtəlif təsnifatlı yığıcı kollektorlar, ilkin direnlər, müxtəlif təsnifatlı kollektorlarımız var. İdarəmizin məqsədi və funksiyası balansında olan kollektor diren şəbəkələrində, nasos stansiyalarında, hidrotexniki qurğularda vaxtlı-vaxtında təmir işləri müəyyən edilib, planlaşdırıb, təmir işlerinin hayata keçirilməkdir ki, bu şəbəkələrin saz vəziyyətdə istismar olunmasın, həmişə təmin eləyə bilsin. Kollektor drenaj şəbəkəsinin və hidroqurğuların iş prosesinin təmini üçün idarə tərəfindən cari və keçən ildə əsaslı təmir işleri görülüb. Belə ki, keçən il bu baxımdan bir qədər məhsuldar ilə olub. Ötən ildə, 2020-ci ildə 460 kilometr uzunluqda kollektorda lildən təmizləmə işləri aparmışıq. 2 ədəd nasos stansiyamızda əsaslı təmir işləri aparmışıq. 80 ədəd qurğuda cari təmir işləri aparmışıq. Bu saat demək olar ki, kollektor diren şəbəkəmiz saz vəziyyətdədir. Biz bütün bu tədbirlərimizin həyata keçirilməsində yerli suvarma idarəsinin işçiləri ilə həmrəylik göstəririk. Bu ənənə bizdə Sabirabadda həmişə olub. Biz qabaqlayıcı tədbirlərimizi görürük. Suvarma suların drenaja istifadəsiz axıdılmasının qarşısını almaqdan ötürü maksimum səy göstəririk. Yerli daim işçiləri, Dövlət Aqrar İnkişaf Mərkəzi işçiləri ilə, onların mütəxəssisləri ilə bir yerdə tədbirlər planı hazırlayırıq. Onların rəy təklifləri nəzərə alınır. Bizdə işimiz çalışırıq günün tələbləri səviyyəsində quraq. Fermerlər bildirir ki, əkin sahələrinin ətrafında yerləşən kollektor kanalları vaxtında lildən təmizləndiyi üçün əkərə sahələrində torpaq münbitliyi təmin edilir. Bunun sayəsində becərilən məhsullar yüksək məhsuldarlığa malik olur. Əkin sahələri suvarma sisteminə əlaqədə olduğuna görə, biz vaxtında suyu əkinlərimiz suardığı üçün heç bir çətinliyimiz olmadığı halda biz sahələrimizdən yüksək məhsul əldə edirik. Kollektorların qazılması, təmizlənməsi nəticəsində izinə suların əziyyət çəkilməsi halda biz sahələrimizdən bol məhsul əldə edirik. Keçən il göstəricilərinə əsasən biz sahələrdən bol məhsul götürmüşük. Bu ildə həmin sahələrdə yonca, taxıl, bostan bitkiləri əkmişik. İnşallah ki, ümidvaram Allahın köməli ilə sahələrimizdən yüksək məhsul əldə edəcəyik. İdarədən verilən məlumata görə yaz tarla işləri ilə bağlı hazırda kollektor şəbəkələrində təmizləmə işləri davam etdirilir. Bunun üçün əraziyə tırtıldı texnikalar və ekskavatorlar cəlb edilib. Həmçinin su ötürücü qurğuların fasiləsiz işləməsi üçün sazlanır. Cari il üzrə 80 kilometrə yaxın kollektor diren şəbəkəsində lildən təmizləmə işləri yerinə yetirilib.